Aleyküm selam. Deməli, İmam üçün cümə günü xutbə verir. Deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem belə deyir. Biz məsəl sallallahu aleyhi ve sellem deyə bilərik mi yerdə, yoxsa necə belə? Sakit. Sakit şəkildə deyə bilərik. Özündə. Danışmağa. Yox, yox, amma səssiz. Xorlanmaq lazım deyil, səssiz. Yəni mən belə sallallahu aleyhi ve sellem deməyin danışmağa girmir ki? Yox, səssiz elə. Səssiz elə mən. Belədir məsələ, çünki cümə vaxtı əslində danışmaq olmaz. Çünki xutbəyi qulaq asmalsan. Danışsan cümə pozulur. O dərəcədə. Cümə imam xutbə verəndə içəri girsə, mesaj girəndə salam vermək olar mı? Salam verməyi qışqırmaq lazımdır. Bizdə qardaşlar var. O Əbubəkr hadisədən sonra, şeytan hücumundan sonra bizim qardaşlar başladılar başqa məscidlərə. Qabaq gəlmirdilər. Heç tanımırdılar orada məscid var yoxsa yox. Hamı bağlanmışdı Əbubəkrə. Ha, ona görə başladılar gəlməyə, orada biraz problemlər əmələ gəldi imamlarla. O biraz Türklər idi çoxsu imamlar o vaxtı. Ha, Türkiyədən gələn, Türk vətəndaşı. Ha, bizim qardaşlar da məscidə girir, salam aleykum. Salam aleykum. O, bunlar da dişkili var, öyrəşmir axı belə şeyə. Ha. Hətta imamlar qalxıb deyirdi ki, salam belə verməyirdi. Amma bir yandan düzdür. Lazımdır hələ demək. Məscidə girəndə lazımdır, qışqırmaq lazımdır. Ən azından tutaq ki, məsələn, salam vermək vacibdir, almaq vacibdir. Yox, imam xütbə deyiləndə. Hə. Hətta namaz qılsan, namaz qılanda, salamı almalsan. Da belə yox da, əleyküm salam. Yox, belə yox. Yəni, ya barmağınla, şəhadət barmağınla belə, ya biraz belə, ya da biraz başınla belə. İndi təsəllüm, mən sünnət qılab, 100 nəfər girdi. Hamısı desə, salam aleyküm, salam. Da mən namazda ancaq salamlığa cavab verməli olacağım. Lazım deyil, məcidə girəndə lazım deyil qışqırmaq, salam aleykum, lazım deyil. Sakit ki, iki rükətimi qıl otur. İndi qardaş deyil, xütbə verən vaxtı salam verməyə, yox. Gir məcidə, xütbə gedə-gedə, iki rükət qıl, təhiyyətli məcid. Otur qulaq aç xütbəyə. Aydındır. Amma belə adi gündə, la boşluqdur, yenə qışqırma salam aleykum. Gir, iki rükət qıl, məcid haqqı, əgər indi namazdan, azandan qabaqdırsa. Və sonra get, məsələn, o qardaşlar oturub orada, get otur, görüş onlarla. Aydındır, bu daha münasib olar. Aydındır, qardaşlar. Şeyh Allah'a səhv mələk etmək. Sonra o, sübhün fərzində, belə bir ki, birinci rükəti qılanda səsindən dediyim, ikincini unuttum da, yəni fikrimən çıxı demədim. Orada nəsə bu problem varmış. Yəni, ikinci rükəti səsi var. Hə, səsi var. Namaz səhiydir. Namaz səhiydir. Sən çalışmışsansa, eyv etməsin. Ona görə səhv səcdəsi lazım deyil. Şeyx, ibrət üçün salih əməlləri zikr eləmək olar? İbrət üçün, hə, olsa. Məsələn, tutaq ki, biri ehtiyacı var, görürsən, heç kəs tərpənmir. Sən çıxarsın, görürsün, ki, o məqsədlə ki, tərpənsinlər. Hə, o eyb etməz. Amma yox, o məqsədlə ki, qoy görürsün, mən üstünlər, mən dəhşətdir. Hə, bu olsa problem. Sonra bu məcidə belə hansələr baş verir ki, imamdır. Oxuyur, məsələn, bizim müasirdə də, məsələn ki, ikinci surə var, Fatihədən sonra oxuyanda bizim sünnət bilmək. Orada çaşırlar, deyir ki, salam aleyküm, öyle deyir ki, mən çaşdım. Çaşdım, indi tezdən namazdan. Yox, lazımdır öyle. İnsan da çaşa bilər namazdan. Ailənin yeri səhv edir, məsələn, bir yerlər, Bəqərədən oxuyarsın. Nə olsun? Onun tam ki, çaşdı, sual budur. Arxada salam verdi, namazdan çıxdı. Arxadakıların yarısı çıxdı, təzən qoşuldu. Arkadaşların yarısı çıxdı, qoşuldu, yarısı çıxmadı, namaza davam elədi. Bu necə olacaq? Onların namazı səhiyyə... Hər şey qarışdı da. Hər şey qarışdı. İmam çıxdı. İmam duyurədik, salam aleykum. Lağ, lağ çıxdı. Ona heç ay, ona haq edər. Ən belə, lağ belə qəlbində nəsə şübhə qalmasın. Axırda səhv səcdəsi eləyər məsələn. Bunu da bilmir. İndi onu qiyas edir. Onlar görsənin ki, imam bilmir. Namazın əhkamlarını bilmir. Neçə dəfə bu hal olub, onların etiqadı belədir. Orada bir məsələ var ki, imamın dəstəmazı pozularsa, salam verib gedərsə, arxadaşı çıxmır. Onu qiyas edib, onların namazı səhi saymaq olarmı, arxada salam verib çıxmayıb namaza davam edənlərə? Allah bilmirəm onu. Allah bəyək. Çünki hər halda problemdir. İmam namazdan çıxıbsa, bizdə bir dəfə yanıma gəlir Sudandaydıq. Universitetin məscidi var idi da. İmam İndi hər dəfə imam biri yanırdı, oxuyur və
Səcdə ayəsi gəldi. İndi hamı elə bildi ki, səcdə olacaq da. İmam səcdə ayəsi bitirən kimi dedi, Allahu Əkbar, məscid yarısından çoxu getdilər səcdəyə. Çünki yarısı məscidin hafizi idi, amma bilirdi, elə də səcdə ayəsi bilinir də. Hə. Təsəllü, yarısından çoxu getdi səcdəyə, o müslah qaldılar, sən demə imam gedib rükuya. Səhv imamdadır. Sən bilirsən ki, səcdə ayəsi gəlib, özdə Allah-u Əkbər deyirsən. Cəmat çaşacaq. Növbəti ayəni oxu, sonra çox. Hə, nə? Heç olmasa növbəti ayəni oxu, Allah razı olsun, hə. Sən onlarla da... bir ayə əlavə oxu. Yaxşı, Ələq surəsi axırıcı ayəsidir. Sonra İxlas oxu. Cəmat çaşmasın. Allah-u Əkbər, sən demək, imam getdi rükiyə, səcdə eləmədi. Tilavət səcdəsi. Qarışdı bir-birinə. Cəmat da səcdədə. Gözləyirlər ki, Allah-u Əkbər desin, imam dedi, səmi Allah, limən həmdə, aa, bu rükuya gedirmiş. Qarışdı hər şey, hər şey, mənə. Müşək, bizə olmaz. Aa, dəni, hər şey, mənə qarışdı, təzdən qılır, təzdən qılır. O, müəllimlər zaten soruşdu, anna, hər şey qarışdı bir-birinə. Oradan maliklərdir. Hə? İndi o, məsələn, bildiyi imam belə elədir. Mən bizə düşən, bizim üzərimizə düşən nədir, biz hansı nədir? İmama tabula salam belədirsə, yoxsa biz bilirik ki, imam dediyim üçün bilir, sünnə bilmədi, xatara elədi. Çünki sonra səhv eləmiş eləmişsən. Biz uyduq o imamına, salam verdi, təsən qoşulduq. Daha imam edilib onun üçün, ama tabula. O mənada bir tabula, ama məhzəm olar. Belə təkliyidə olsa, təkliyidə, ona deyin də, belə lazım. Özdə pərtdəşdə əvəz ediciydi, imam deyildi. Ola bəyə bilmir. Əvəz edicidir. Deyin, öyrənsin də, heç olmasa namazın əhkamlarını öyrənsin. Şey, qardaşlardan biri nəsiyyət elədi orada ki, belə eləmədi. Yox, orada cəmatı yandı yox, təkliyidə. Yox, cəmatı yandı yox. Yox, yox, yox. Cəmatı yandı işləri deyin, az qıtardı. Şey, cəmat namazında bir dəfə elə bir axırıncı səcdəni eləmədi. Sonradan dedilər, elə bir qardaşlar da çaşmışdı, namazı qıldıq, durduq ayağa. Sonradan dedilər ki, axırıncı səcdəni eləməmsən. Dedi ki, namaz təzdən qılınmalıdır. Axırınız yox, 5-ci rükətə qılmışdır. Yox, mən başqasını danışıram. İmam axırınız səcdə eləmədi. Axırınız elə bir imam biz də eləmədik, imamla bir yerdə. Hə, onda deyərdik ki, imam gəlin qoşulun təzdən, təkbir eləyib, bir rükət də qılardı, sonra səhv səcdəsi eləyər. Çıxış yolu budur. Sünnədə var. Amma o təzdə qıldı. Biz 4 rükət qıldı təzdən. Hə, qarışdı hər şey yenə. Amma əslində belədir. Bu yüngül şeydir. Deyin də, deyin təkliyidə, deyin namazın əhkamlarını öyrən də. Yəni, olaraq, inşallah. Bir də hicam abarəsində qalışlar soruşur. Deməli, sünnədə gələn ağ günlərdən sonra bir gün bıraxırsan, 15-i tutdun sonuncu gün, 16-sını bıraxdın, 17-si qan aldırırsan. 18-sini bıraxıb 19-u aldıra bilərsən, 19-u tutursan, təzə 20-ni bıraxıb 21-i aldıra bilərsən. Yəni, bu düzdür mü, bu səhiddir mü? Ola əslində, hansı günü sizdən ala bilərsən əslində? Qarışlar bu nəsət işi, neyə, necə? Əslində budur. Hə, sadəcə orada baxır əfsəliyyət, ola bilər rəylər olsun, amma əslində qadağan gündə yoxdur. Az qarına, tox qarına necə? Hə, qəti belə bir şey yoxdur o var idi. Az qarına, tox qarına yoxdur. Hə. Məsələn, əfsəliyyət baxımındandır. Yəni o fəzilətdir, daha əfsəl olur. Hə, əfsəliyyət baxımındandır. Yəni onu soruşur, əfsəlik baxımındandır. Əfsəliyyət. Yəni ona riayət eləmək olar da əfsəlik baxımındandır. Kim necə istəyir? Əlhəm, Allah başa. Sonra növbəti sualda, bir yəni dediyim kimi, sabit olun, tanımayan, özün elməkdə kimi tanıdan insanlar var və cəmatlar arasında, mehriban, yəni hər bir cəmatın arasında da bilir ki, bugün əqidə minhəc məsələsi problemdir. Qardaşlar, bəziləri bu haqda bilmək istəyir ki, necə nəsət eləsinlər ki, bu adamla necə davransınlar, dərslərinə geçsinlər, getməsinlər, bu adamla necə məsafə saxlasınlar bu haqda? Ümumiyyətlə, qardaşlar, bu hətta tələbələrin içində bəziləri var elə. Yəni, mövqələr yoxdur. Mövqə yoxdur, amma mövqə lazımdır. Mövqə lazımdır. Çünki sən hələ azdırırsan cəmatı. Cəmat bizə baxır axı. Yəni, oturaq soruşaq ki, mövqə hissəsində, qən İndi ən azından yox, laf üstünə lazım deyil getmək. Sadəcək qardaşlar uzağa başlayıb təkliyidə nəsiyyət eləsinlər. Təkliyidə qabul elədi, gözəl eləmədi. Lazım deyil, belə açığa dün üstünə getmək lazım deyil. Amma qardaşlar işlərin bilsinlər də artıq. Bilirsən, elə şeylər var ki, məsələn, əlhamda qabaq bu məsələlər danışıb da fikir vermirdilər. Qardaşlar çox şey. İndi məsələn, bəzi qardaşlar deyil ki, indi dərsdə məsələn, bir dənə kəlmə, diqqət fikri verir, bu nədir? Bu incəliklər ki, çıxdı söhbətdə, qardaşlar çoxsa oyandı bir an. Artıq incəliklərə fikir verirlər. Çox, çox oyandı. Hə, bəzilər fikir vermir, qabaq başı fikir vermirdik biz belə şeylərə.
Hətta tələbələrdən hamısından yaxşı zənd idi. Elə bildi ki, hamımız birik. Hətta Adil vardı ki, mənə deyirdilər. İndi onun yanı ətrafındadırlar. Yanındadırlar, yaxın. Onlar gəlir mənə deyirdi. Ki problem? Deyirdi, qardaş. Təkfir elədi. Var bizdə. Biz eşitməmişik sizdən. Və ya məsələn, oturub ətrafı hamısı təkfir eləyir hakimi. Mən soruşdum ki, o nə deyirdi? Deyirdi, o susurdu, deyirdi, bura yerə deyil. Yəni, təkfiri başqa məclis eləyəni. Bu məclisdə lazımdır. İndi o adamlar onun yanındadır. Hə, bu da problem. Hə. Bir də nikah barəsində, örf adətimizdə nişan var, ondan sonra hansısa əməllərdən sonra gəlini gətirirlər. Şəri baxımdan nikahı bağlayandan sonra qızla yəni öz əri münasibət qura bilər, salam, sağ ol, telefonla, şəri kəbindən sonra. Əslində, kəbin bağlandısa qutardı. O qız oğlandı məsələn. Yəni orada bir qadağa yoxdur da deyilmiz. Yox. Yəni mütləq evə gəlməli, ondan sonra danışmalısan, evə fatır qoyub gəlin gətirməlisən. Yox, sən gülə bilə danışa bilərsən. Allah sizə bəxş. Onundur da, kəbin kəsilibsə. Şeyx, Şuayba İbn Həccəc, bu alim barəsində yəni ümumiyyətə çox az məlumat var da. Yəni bu alim kim olub? Yəni əhlüsünnə alim oldumu və bunun cəhd tədlidə hansı rol olub? Yəni çünki çox adam elə bilir ki, cəhd tədlidə təzə bir oyundur nəsə, qarşı arasını vurmaq üçün. Amma tarixi araşdırdıqca yəni görünür ki, yəni belə bir şeylər olub həmişə. Və bu alim barəsində yəni Məlumat var, yəni, mənim səhətləyəm. Ümumiyyətlə, qardaşlar, indi o alim barədə belə məlumatım yoxdur çox. Amma cəhd ədil elmi hələ ən birinci, əsli birinci hələ dəlillər Qurandandır. Qurandan. Qurandan Allah-u Teala tənqid edir hansı qövmi, çəkindirir, kimləri məsləhət görür. Sonra Peyğəmbər sallallar səlləm. Hələ ən birinci cərh eləyən Peyğəmbər sallallar səlləm. Şəxsləri cərh eləyib, çəkindirib. Xavariclər o vaxtında demək olar ki, yox idi. Xavariclərdən daha nə deməyim? Sonra hələm tabinlərdən isə sahabilən vaxtda və tabinlərdən vaxtda nə qədə idi bu üçün? Nə qədə idi? Sahabilə öldürürdülər xavaricləri. Bu sadəcə şübhədir. Şübhədir Mumeyyiləri. Ki, o məqsəddən ki, susaq. Yəni, başqa kimlərdəsə, xuruc, təkfir, hizbi fikirləri varsa danışmayaq. Çünki cəhd edib qoyulsə qırağı, onların zəlalətləri çıxacaq ortaya. Ona görə örtbasdır eləmək üçün cəhd edildən danışma. Sonra gəh dedilər ki, cəhd edil elmi indi qutarıb vaxtı. Şeyh Fozandan misal gətirdilər. Hansı ki, Şeyh Fozan, sənəddə olan ravilər üçün deyib, artıq hər şey hamısı üçün deyilib, də nə var, nə yox. Bir də əhli üçün qapı açıqdı. Hizbilər üçün qapı açıqdı. Gör, necə təlbislər gedir, qardaşlar, oyunlar. Cəmatı gör, necə alladırlar. Sonra dedilər ki, qardaş olaq, bir olaq. Biz də deyirik, qardaş olaq, bir olaq. Biz məyər deyirik, düşmən olaq. Lakin nəyin üzərində? Əhlüsün o cəman mənhəci üzərində. Xavariclərlə necə bir olaq deysən? Kim ki xuruc görür, kim ki təkfir eləyir, ona bir olaq. Sonra başqa cür gəldilər. Başqa üslublarla. Gəh dedilər ki, yox, gəlin belə eləyək, yaxşı. Kim ki namaz qılmayan kafir görür, ona xavariclə deməyək. Kim ki görmür, murci deməyək. Qutardı, iş bitdi, bir olaq, qutardı. Biz onlara deyirik, biz onlara deyirik ki, bəs əgər məyər xavariclərlə bizim aramızda, biz xaric olaraq bu məsələyə görə deyirik, yox. Biz onlara xaric deyirik bu məsələyə yanaşmaqlarına görə. Onlar yanaşırlar bu məsələyə xavariclərlə kimi, xavariclər kimi, əhlüsünnə kimi yanaşmırlar. Müəyyənə kimi. Hə? Ümumilə xüsusinə ayrılırlar, tətbiq edirlər, təkfirə hamına aid ediblər. Əks tərəfi ya kafir görürlər, ya murci görürlər. Hələm hakimin azaddan bu danışılır. Yəni, görün ki, necə tərbislər, alladıcı üslublar gedir. Çoxdur, çoxdur belə misallar, yadaşlar. İmanın mədini özü deyilə bilər. Yəni, cəhd tədil elmi var. Sadəcə, bəli. Bəzilər deyir ki,
Ay yox, hamı danışır, sıravı qardaşlar, namı qardaşlar, sıravı qardaşlar əgər özlərindən kimisə təqdir eləsələr, kimdənsə çəkindirsələr, biz də narazıyıq, biz də etiraz edirik. Deyərik, qardaş, bu sənlik deyil. Hə, amma sıravı qardaşlar kimlərdən ki çəkindirilib və sıravı qardaş, başqa sıravı qardaşa deyir ki, ona qulaq asma, görsə ki, ona qulaq asır, burada nə var ki? Yəni, nə deyirsən, sıravlar hamı sussun və çəkindirilən adamlar barədə də sussunlar, yəni yanlarında biri onlara qulaq asır, deməsin ki, ona qulaq asma. Deyirsən, belə ümumi sözlərlə alladırlar. Mütləq, mütləq cümlələr gətirirlər və şəhələ, mütləq şəkildə. Elhamda cəhd-ədil elmi var, ən mühüm elmlərdən biridir. Bəli, qardaşlar, biz demirik ki, girik cəhd-ədilə və s. Lakin, əgər birdən ciddi ola anda, elhamdülillah, yəni məhz cəhd-ədil elmi ilə bidətçilərdən çəkinməklə, hizbilərdən çəkinməklə sabit qalmışıq. Özümüz və ətraf qardaşlar, yoxsa azallar. Ha? Bu məsələlərdən biri də ona uyğun olaraq şübhə gətirirlər ki, nə danışdığın qeybətdir sizin ki, amma sənin danışdıqların dedim, necə olur qeybət olmur ki, məsələn, deyir, qamət qardaş bir nəfərə zəng edir, aa, belə oldu, aa, səsə, bu necə olur? Bir də təhdidə olan əfələ, bunu cavab vermişir. Hə, sonra cümlədə şübhələrdən dedir, aa, bu qeybətdir. Qardaş, onda sələflər qeybətçi olmamısın. Sələflər çəkindirməyiblər. Onda hamısı qeybətdir. Danışdım. Onlar qeybətlə çəkindirməyə ayırmayıblar. Mütləq şəkildə deyiblər. Bunu qeybətdən eləyiblər. Qorxuzurlar cəmaatı. Bu qeybət deyil, bu əksinə sünnədir. Sonra bir dənə də üslub, bir dənə də üslub. Dedilər ki, indi şahidlər yoxdur. Mənə zapis gətir. Onu biz gələk muxtar ki, muxtar məhzəbin qəbul edək. Gizli zapislər. Gələk gizli yazaq hamısını, işgara, aşkara çıxardık qardaş, budur. İnandız indi. Sonra da başqa şey tapacaq elə. Deyilə, yox, bu qurmadır. Bir məsələdə yəni qurmada hasaddır. Əksinə zapis qurma hasaddır. Şahid isə yox. Ola bilər yalançı olsun, ola bilər. Amma bir dənə, iki dənə hamı yalançıdır. Hamı yalançıdır. Hamı 15 manatlıqdır. Sual əsnasında belə yaşar, oyan o. Hə, belə məsələlərdən qayıtdı ki, siz sən elmin yox, ərəb dili bilmirsən, təqlidçisən. Mən də onda qayıtdım ki, yaxşı, biz təqlidçiyik, onda alim, adını yandaşamız alim deyil. Qayıt, yox, elə dur. Dedim, tövbə handa, bəs bu normaldır da, bir var halal təqlid, bir haram, yəni xatamız varsa dedi, sən qaydadan qırağa çıxırsan. Dedim, qayda sələfim var məsələdə, təbdi etməkdə, ondan qırağa çıxmıram, öz başıma heç bir təbdi etmirəm. Sual belədir, təşkikdə olan əməl, təşkikdə tövbə eləməlidir. Dedim, axı, bu izhar olur bunun əməli, bu necə olmazdır? Allah bizim, bizim qardaş, sıravı qardaşlar olan elm tələbələrində daha ağlı və daha düzgün əhlüsünə müvafiq danışırlar. İndi təzə şey çıxma, yəni əgər təklidə olubsa, təklidə yaxşı, təklidə olubsa qoy eləsin təklidə. Amma bu təklidə deyil axı. Məruf adam da üstəd, dəvətçidir. Artıq gələ bax, söz çatır. Hə, bu təklidə deyil axı. Bilmirlər necə şey eləsinlər, bu təklidə deyil axı. Bu nə qədər şahidlər var qardaşlar, mən bilim mən. İçimizdən olan hakim məsələsini də qısa verərdiniz fayda baxımından. Onlar dəliyyətlər ki, içimizdən olan hakimdən gedir sonra. Amma bu bizim içimizdən deyil ki, bəy. Amma nəyi qəst edirlər? Yəni, içimizdən olan, yəni onlar qəst edir ki, yəni müsəlman. Çünki onlar müsəlman görmür ona görə. Aydındır, bu da təhlükəli sözdür. Hakimlər elə içimizdən çıxıb da, Afrikadan gəlməyiblər ki. Hə, oynayırlar qardaşlar. Özü tamam nisbət edir. Hə, oynayırlar, hə. Səndən çox onun namaz qıldığını görür. Hə, oynayırlar cümlələrlə, alladırlar. Sadəcə bunların təkfirçilərlə nə fərqi? Bunlar təkfirçilərdir, gizli, oturaq. Bunların təkfirçilərlə fərqi nədir? Təkfirçilər açıq aydın deyirlər. Bunlar yox. Bunları laf belə sıxsalar, deyəcək yox, Raşid xəlifələrin beşincisidir. Hə, yəni savası yürsə belə. Ama bir şey var, mumyalarda. Şeyhdəccal barəsində bəzi məlumatlar verərdiniz də, yəni faydalı olan hansı ki, yəni insanlar əşdəliyyətə çox vaxt zikr olunmur və xatırlanmur və Rəsulullah sallallahu əleyhi və səlləm çox zikr edərdi və peyğəmbərlər də bunu zikr edərdi. Sən demək bu məsələ ciddiyimdir. Ümumiyyətlə, bir peyğəmbər olmayıb ki, ümməti Dəccaldan xəbərdar eləməyib.
Ama Dəccaldan çəkindirib, təhlükəli olmağını bildirib və deyiblər ki, ehtiyatlı olsunlar. Və Dəccal da təbii ki, çıxacaq. Çıxacaq, ən böyük fitnə olacaq. Ona tabi olanlar əsasən qadınlar, çünki qadınlar bu pirlər ki, zad görmürsünüz, bu baxıcılar. Əsasən gedənlər qadınlar 95%. 95%. Ona görə onlar onda da hələ bir şeylər olacaq. Belə eləcə inanacaqlar. Deməli bir qadınlar, bir cuhudlar, bir də xavariclər. Xavariclər ki, Allah azı gəldi İbn Ladin də və ya məsələn Bağdadi. Elə baxacaqlar ki, qutardı da, onunla biz hamısını qıracaq. Onlar elə gələcək həmişə kimi. Elə gəlir. Onlar tabi olacaq. Amma o gələcək, o gələndə, o qiyamətin əlamətlərindəndir, böyük əlamətlərindən Lüb deyilən yer var. Bu saat hal-hazırda İsrailə düşüb o. Lüb deyilən bir yer var, orada bu saat hava limanıdır. Orada gələcək, orada zühur eləyəcək, ishar eləyəcək özün. O gələndə İsa gələcək. İsa ondan sonra gəlir, Dəccaldan sonra. İsa gələcək Dəccalı öldürməyə. Orada gələcək üzrəsindən, zülüm eləyəcək, ondan sonra gələcək. 40 gün gələcək. Yox, müəyyən şeylər eləyəcək. İmtihan eləyəcək deyə. Bəli, müəyyən şeylər olacaq, bəli. Ondan isə qabaq Mehdidir. Mehdi gələcək. Dəccaldan qabaq. Sonra Mehdi eşidəcək ki, Dəccal çıxıb, qoşunu yığıb gələcək Mədinə tərəfəyə. Görəcək ki, xəbər yalan imiş. Bu vaxtda Dəccal çıxacaq. Dəccal çıxacaq, Dəccal da bir müddət qalandan sonra İsa gələcək. İsa gələcək Dəccalı öldürməyə. İsa başlayacaq, bir müddət yaşayacaq. Sonra Yacuc-Macuc çıxacaq. Yacuc-Macuc. Bu belə. Bir dənə də sual verim şey. Hər tərəfdən danışdım, qabaqdan Ramazan gəlir. Ramazan barəsində, təravih namazlarında qoşulanda bəzən gedişirsən, iki rükətli qılınırsa birinə çatırsan, onda davam eləməsi yoxsa birinə kifayətlənirsən. Yəni iki rükət qılır, sən çatmırsan iki rükətli namaza, imama uymalısan, durub ikini tamamlamaz. Hə, əlbəttə. O növbəti namaza qalxırsan, necə? Əlbəttə. Lab qalxsın da, sən tamamlan, təzdən qoşul. Axırı inşallah çatacaqsan, əgər o türk fasol qılmırlar, türk imamlığa kimi, yəni purucun namazı. Hə, 23 rükəti 5 dəqiqə. Əgər hələ qılmırsa, rahat da, normal qılırsa, lab gecikdiniz, birinci rükətdə çatmadır, ikinci rükəti imam salam verəndən sonra lab qalxırlar, aydındır. Sən qalx, bitir, sonra qoşul, əgər o rahat oxuyursan. Bunu soruşuruq, bu yerlə, təkrar soruşaq. Cümə namazında necək? Yəni, birinə çatdınsa, birinə kifayətlənirsə? Cümə namazı ikinci rükətə rükusunacan, çatsın, cüməyə çatdın. Yox, ikinci rükətin rükusundan sonra qoşulsan, cüməyə çatmadın. Yəni, namazı qoşulursan, imam salam verəndən sonra qalxıb 4 rükət qılırsan, zöhri. Sonra da sünnətlənin, 6 rükət. Birə çatdınsa, birə çatdınsa necə? Yəni, birin qılıb durub qılırsan, birinə kifayətlənsin. Əgər rüküyə can çatdınsa... Durub növbəti biri. Öçdə, birinci rükətdə rüküyə can çatdınsa, çatdın rükətə, iki rükətdir. Durub ikinciyi qılmalıyam. Yox, lazımdır, rüküyə can çatdınsa. İkinci rükətin rüküsuna çıxın. Dedim də deyil, bir qılırsan. Birin qılırsan, birin qılmamışam. İkinci rükətin. İkinci rükətin əgər rüküsuna can çatsa, namaza çatdın, cüməyə də çatdın. Bir rükət qılıram da, bir rükət. Durub davam elə. Yox, bir rükət. Qalxıb, bir rükət qılırsan, qutardı. Yox, əgər rükudan sonra qoşulsan, ikinci rükətə, onda qalxıb, 4 rükət qılacaqsan, sonra zikirlərdən sonra 6 rükətdə zöhrün sünnəti. Bir rükətə gəlir çatmırsansa, cümədəsən. 2 rükət qılırsan, durub 1 rükət qılırsan. Yox, durmursan. Yox, indi baxır, birinci rükətdə harada qoşulmursan. Əgər birinci rükətdə gəldi, rüküyəcə qoşuldunsa, o rükətə çatdın, qılmırsan. Yox, əgər birdən sən birinci rükətdə, rükudan sonra səcdədə çatdın. Onda o rükət sənin üçün saymır. İkinci rükəti qılırsan cəmatla, imam salam verəndən sonra qalsa da bir rükət qalmaxır. Amma rüküyacan çatsın, rüküyacan. Sayılır. Rüküyacan çatdın, o rükətə çatdın. Aydada iki imamın qalmaxır. Yəni, aydın barışaqda iki rükət namazın bir rükətini qılmışam, biri qalıb durub da iki eləmək. Hə,
Yani bir rükatın kılmışsansa cümədəsən. Əgər axırıncı təşəhhüddə oturub durub, əgər təşəhhüddə çatdımsa durub, elə bir dörd rükatı kılmışsan. O cümə heç bir savabı yazılmır ki. Öyle, ola bilər, məyən qədər olsun, amma cümə, o cümə namaz qalanlar kimi deyilsən, əlbəttə. Şeyə bax, xütbəyə qulaq asmıram mənim cümədən, xütbəyə qulaq asmıram. Yəni cümə savabı yazılır. Savabı yazılır, çatıb da namazda çatıb. Düz deyil. O əvvəldə gələnlər kimi deyil. Çünki cümədə hətta namazdan qabaq savabı çoxdur axı. Dəmə var. Hə, dəmə var. Hmm. Çıx, mənə belə gəlir ki, məncə axırıncı sual. Hə. Mənə belə gəlir ki, məncə fikrimcə ləfzlərin işlətmək şərtidir. Yox, baxır harda da? Məsələn, ikincidir. Və şəriətdə lazımdır. Şəriətdə hər şey deyilib də. Amma belə məsələn şübhəli nədirsə demək olar ha. Belə və ya məsələn dünyəvi məsələlərdədir. Bunu belə eləyək, yoxsa belə, məncə belə eləsək daha yaxşıdır, Allah bilir. Bir şəxsən şübhəm var, məsəl üçün. Bir salih qardaşlarım da soruşur ki, onun haqqında, o desin ki, mənə belə gəlir ki, bunun halı belədir. Dəlillər varsa, dəlillər var ki, çünki mən gördüm ki, filan kəslərlə oturdu. Çünki adam nə qədər üçün gizlətsə də, ətrafını gizlədə bilməz, sələflər deyil. Ətrafı, məsələn, mən gördüm filan kəslərlə. İndi ola bilər, bir dəfə görüşüb, bəlkə heç tanımayıb, gəlib görüşüb, o heç. Amma mən görürəm ki, daima onlarındandır. Burca sələfə yanaşmıram, sələfili deyil bu. Bu sələf, belə sələf olmaz. Yəqinliklə bilirsən ki, o adam hakimiyyə qarşısında problem var və oturub durduğu adamlar da təkbirçilərdir. Ona qarşı müamilə nə təşkil? Yaxşı, Muməyyələr demişkən, nəsiyyət eləmişsən? Bəli. 250 il yox da, yəni neçə dəfə? Yəni bir dəfə. Hə, bir dəfə. Düzdür, mən yələyə görə olmaz, amma sələflərə görə hə. Və salam. Çəkir ondan və bilməyən qardaşlar da xəbərdarlıq elə. Allah atmasın qardaşlara, aparmasın o məclislərə. Sən qardaşlar çoxsu bilmir. Sadə lövdülər, nə qədər qardaşların içində var. İnanırlar. Bu şeylər bilmirlər, bu incəlikləri. Ola bilər götürür hələ qardaşı aparır. O da eşidir 1, 2, 3, 4, birdən xəbər çıxır ki, ona Suriyadadır. Suriyadadır, çağırır ki, həyyə ələl cihəd, gəlin cihada. Özür istəyirəm ki... Və belə olur. Hı. Buna deyiləndə, məsələn, təkbətək söhbət olanda deyir ki, bu, bilirsən ki, yəqindən bilirsən ki, bu belədir, yəni çaşıb, azıb və uşaqların içində olanda özünü təmiz göstərir. Biz onu təklikdə olanda onu zaps eləməkdə problem var yoxsa? Ya eləməyin, bu kifayətdir də. Uşaqların yanında olanda səhər deməkdir. Bu kifayətdir, əgər hələ etsə, uşaq qardaşlar bilsinlər də. Yəni zaps deyil üçünsə qardaşlara inandırmaq üçün olur. Sən inanmırlar qardaşlara. Əleyküm salam. O onun yanında deyən qardaşlar deyirsən, o bizim hansısa deyir ki, yəni belə bir problem var. Yəni şeyi çevirilməyir, müəyyələri çevirilməyir, zapsa. Amma qardaşlar şahid deyilirsə, tanınmış qardaş deyil, bilirik ki, bu yalan danışan deyil. Özə belə məsələlərdə, xüsusən də dini məsələlər deyil. Alış-verişi də yoxdur ki, yəni inciyib, baxarsan, mən sənət qardaşlardan çəkindirəcəm qardaşlar sənə. Hələ söhbət də yoxdur ki, gəl deyil ki, qardaş, o adam belə fikir söylədi və ya şeylədi. Ən azından qardaşlar yeyib dəqiqləşdirsinlər, və salam. Bir dənə sual verək. Yəni, məsələlər belə deyilsə, zaps talış eləmi. Biz muxtar məsələlə gedmirik, hə. Allahın rızasını harda axtaraq? Allahın rızası əməllərimizdə, niyyətimizdə. Niyyətlər düzəlsə Allah rızası üçün, əlhamdülillah. Bir də Allah razı qalan əməlləri çoxaltmaq. Bunları etsək. Allahın razılığını qazanacaq. Allah deyib, axı, Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, hansı qullarından razı olur? Onları çoxaltmaq o əməlləri. Aydındır. Əməllər indi Allahın dostu edirikdə. Orada biz necə bilə bilərik ki, bu Allah subhanahu taala bu əməlləri qalacaq? Sən niyyətindədir də. Niyyətindən asılıdır. Niyyətində var da Allah üçün eləyirsən bunu. Bu bəsdir. Hər əməl üçün ayrıca oturub fikirləşmə. Bu sonra vəsvəsəyə çevrilə bilər. Hə, sonra əziyyət çəkərsən. Aydındır. Bu, Allah Azze ve Celle'nin erşin, neyse melek taşıyır. Ayede gelip ki, وَيَحْمُلُ عَرْشَ رَبِّكَ يَوْمَ اِذِنْ ثَمَانِيَ 8. O gün, kıyamet günü, erşin getirecekler 8 melek.
Allah bile o meleklerine boyadı. Ha, bu bizim için geyikti. Ayet'e hele geldi. Ama çıkmış derslerden ben dört biliyorum. Dört büyük melek. Yok, dört büyük melek er şahit değil. O Cebrail'di, Mikail'di, ölüm meleğiydi. Esrail yok ha. Esrail yok, ölüm meleği. Bir de İsrafil. O başka. So, bəsdir qardaş, Allah subhanahu bizə şifa ilə andan etsin. Və salamu aleykum və rahmetullahi və bərəkatuhu.